Azərbaycanda yol nəqliyyat hadisələri elektron məlumat bazası yaradılacaq. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsinin Yol Polis Patrul Xidməti Şöbəsinin rəisi Kamran Əliyev bildirib. Elektron məlumat bazasının sürücülər üçün hansı əhəmiyyəti olacaq? Bu barədə növbəti sujetimizdə tanış ola bilərsiniz. Ölüm, xəsarət və maddi zərərlə nəticələnmiş qəza yerlərinin görüntüsünü əldə etmək asanlaşacaq. Bu barədə Dövlət Yol Polisi İdarəsinin Yol Patrul Xidməti Şöbəsinin rəisi Kamran Əliyev bildirdi. Onun sözlərinə görə bu məqsədlə yol nəqliyyat hadisələri elektron məlumat bazası yaradılacaq. Yol nəqliyyat hadisələri baş verdiyi andan həmin əraziyə yaxınlaşan əməkdaş tərəfindən dərhal yerindəcə bu məlumatların toplanılması elektron şəkildə aparılacaq. Nəqliyyat vasitələrinin patrul avtomobillərində quraşdırılmış bort kompüterlər vasitəsilə həm qəza yerinin foto şəkilləri alınmaqla, eləcə də müxtəlif digər məlumatlar, yəni bugün bir çox Avropa dövlətlərində də müqayisəli şəkildə müqayisə etmək üçün toplanan məlumatlar da daxil olmaqla, bunlar hamısı Ümumi Mərkəzi İnformasiya Sisteminə yerləşdiriləcək. Kamran Əliyev əlavə edir ki, yaradılacaq elektron bazada nəqliyyat vasitəsinin buraxılış ilindən başlayaraq ölkə qeydiyyatı, onun aktiv təhlükəsizlik avadanlığının mövcud və ya işlək vəziyyətdə olub-olmaması, hava şəraiti, yol örtüyünün vəziyyəti, sükanın hansı tərəfdə olması, səfər, yaxud səyahətin məqsədi və s. məlumatlar toplanacaq. Şöbə rəisi bildirir ki, bu sistem hadisə ilə bağlı suallara konkret cavab tapmağa kömək edəcək, qəzanın nədən baş verdiyini aydınlaşdıracaq. Yəni, yol nəqliyyat hadisələrinin və hadisədə ölən və yaralananların elektron xəritəsi, yəni yaradılmış xəritənin köməyi ilə də hansı ərazidə daha çox qəzaların olması, hansı ərazidə qəza nəticəsində ölüm və ya xəsarət alma hallarının daha çox olmasını konkret olaraq vizual bir monitor vasitəsilə görmək mümkün olacaq. Qeyd edək ki, elektron məlumat bazasının yaradılması yol hərəkətinin təhlükəsizliyinə dair 2019-2023 dövlət proqramında nəzərdə tutulub. Elşad Bayramoğlu, Mirəziz Mirəlioğlu, Mahmud Rövşənoğlu, ATV Xəbər.